Hazırda iki növ koronavirus var. 1-ci virus daha çox təhlükəlidir. 2-ncisi mutasiyayla ortaya çıxıb. Bu insanlar üçün daha az təhlükəlidir. Hazırda dünyada ən çox yayılan virus budur. Bunu türk professor Mehmet Öz deyib. Artıq hər kəs 2 virusun olduğunu qəbul edir. Bu əslində Çindən yayıldı. Wuhan'dan yayılan ilk virus daha təhlükəli idi. Bu dünyanın 30%-nə təsir etdi. Digər virus daha güclüdür. Bu viruslar 2 əkiz qardaş kimi bir-birinə çox bənzəyirlər, amma aralarında kiçik bir fərq var. Onsuz da 2 həftədən bir kiçik bir mutasiyaya baş verir. Amma bunların peyvəndə təsirinin olduğunu düşünmürəm bir peyvəndlə bunların öhdəsindən gələcəyik. Məhəmməd öz qeyd edib